Bu rəvayəti Türkiyənin İstanbul şəhərində yaşayan Rauf Naxçıvanskinin adından böyük qardaş Lənkəranski Rövşənə həsr edirəm. Yaxşıların yurdu Azərbaycanın, adına layiq olan yaxşı insanın, rəhmətimizlə ruhunu şad edək, Lənkəranski Rövşəni yad edək. Böyük qardaşın şərəfli adına, yurdumuzun layiqli evladına, İlahidən rəhmətimiz var bizim, Rövşən adına hörmətimiz var bizim. Qəlbimizdə daim əzizdir Rövşən, silinməzdir, paçdır, təmizdir Rövşən. Təmiz adı ilə yazılıb yaddaşım, rəhmət olsun əziz böyük qardaşım. Adına salam olsun haqqın adından, Rövşən çıxmaz yaxşıların yadından. Oğru adına layiq olub həyatda, İstər azadlıq, istər qazamatda, yaşadığı hər saatı Lənkəranski, yaşayıb oğru həyatı Lənkəranski. Rövşən Lənkəranskinin adını bil, çəkmişik hər yerdə qadam tərtəmiz. Harda çətin gəlib sorağı millətin, böyük qardaş olub dayağı millətin. Qürbət ildə qaldın əziyyətin çəkin, Azərbaycanın qeyrətin çəkin. Adı böyükdür, hörməti dağlar qədər, olub olacaq şöhrəti dağlar qədər. Millətimin iftixarıdır Rövşən, ürəklərin şah damarıdır Rövşən. Sənin yoxluğun acıdır bizlərə, təmiz adın baş tacıdır bizlərə. Adını unutmayıb Azərbaycan, doğma cənub torpağı xan Lənkəran. Varabız qoymirdə Lənkəranski, dünyada hər yerdə Lənkəranski. Azərbaycanlıların fəxridir, bu millətin talışların fəxridir. Yaxşıların böyük qardaşı Rövşən, oğruların dostu yoldaşı Rövşən. Heyib bahar vaxtsız xəzanə döndü, böyük qardaş əbədi nişanə döndü. Rövşəni dünya cavan aldı bizdən, arzu olunmaz zaman aldı bizdən. Qəlbimizdə öz yolu var Rövşənin, oğru yolu düz yolu var Rövşənin. Yaxşı çıxmaz yaxşıların yadından, yaxşılara salam yaxşı adından. Sən haqqı demsən hər sözündə Rövşən, adın silinməzdi izində Rövşən. Hər addımda, hər sözündə dünyada, tək uca Allahı salmısan yada. Sən Allah qulu Hüseyin aşıqi, Əhl-i Beyt aşıqi, din aşıqi. Haqqı deyib haqqa sadiq olmusan, böyük qardaş adına layiq olmusan. Əbədi böyük qardaşımızsan bizim, unudulmaz baş tacımızsan bizim. Təmiz ad qoyub gedib özünə Rövşən, həmişə düz yaşayıbdır düzünə Rövşən. Təmiz ad qoyub gedib özünə Rövşən, həmişə düz yaşayıbdır düzünə Rövşən.